Çox böyük bir faydadır həqiqətən də. Əvvəlləkilərin, sonrakıların, bütün insanların, yəni Allah yaratdığı möminlərin, əvvəlki ümmətlərdə olsun, sonraki ümmətlərdə. Əsas onların qəyyəsi nə olub? Allah Taala'dan bir dənə xeyir duasının qəbulu. Allah Taala'dan bir dənə xeyir dua qazanmış olsaydı. Nə deməkdir Allahın xeyir duası? Qulunu mələklər yanında xatırlaması. Əgər də ağıllı bir insana deseydilər, hansı sənin üçün daha sevimlidir? Bütün bəşəriyyətin Adəmdən sonuncuya qədər bütün insanların etdiyi əməllər Sən əməl dəftərində sənə verilsin. Bir gözündə olsun, digər gözündə Allah təaladan bir dənə salavat olsun sənin üçün. Xeyrdə olsun. Hansını seçər? Ağıllı insan salavat seçər deyir. Elə isə salavatı artırda peyğəmbərimizə, subhanallah, görünədən məhrumuq. Yəni Allah təalanın bir xeyir duası bütün bəşəriyyətin indiyə qədər yaratdığı bütün insanların əməllərindən üstün də özlər yanında. Nə deməydi Allahın salavatı? Yəni qulunun öz dərgahında xatırlaması, elə istəyirlə xatırlamaq, nədir? Mən salla alay vahide, kim mənə bir də salavat deyərsə, sallallah bihi alayha şərə. Allahın 10 dəfə salavat deyə. Nə deməydi Allahın salavatı? Öz dərgahında mələklərin yəni xatırlaması, falan kəs, falan kəs, falan kəs peyğəmbərimizə çoxlu salavat deyənlərdəndir. Elə isədi de, Allah təala bizim ümmətməyə bunu verib. Niyə deyir mömin deyir? Bu faydadan deyir, özün eynəsindir deyir məhrum eləsən subhanallah